Böyük rus yazıçılarından biri Dostoyevski deyirdi. Məqsədi və ona çatmaq üçün zəhməti olmadan heç bir insan yaşaya bilməz. Uğura nail olmaq istəyirsənsə, mütləq zəhmət çəkməlisən. Onlar da zəhmət çəkdilər. Nəticədə 11 illik təhsilin zirvəsini fəth etdilər. Müsahibləri müvəffəqiyyətdən danışacaqdılar, amma əvvəlcə keçmişə nəzər saldılar. Mən də məktəbə öz istəyimlə gəlmişəm, amma anamın bütün dərs boyunca yanımda olmasını istəmişəm. Yəqin ki, biraz da ağlamışsınız valideyniniz gedərkən. Mən də birinci sinifə gedəndə səbirsizliklə, həyəcanla gözləyirdim. Həmin günü yəni, öz istəyimlə istəyərək getmişdim. Hansı fakültəyə qəbul olmuşsunuz? Azərbaycan Dövlət Neft Akademiyasında İnformasiya Texnologiyalar və Sistemlər Mühəndisliyi Fakültəsində qəbul olmuşsunuz. Çox yaxşı. Tibb Universitetinə qəbul olanı var. Neçə balınız? Mən 662 bal. 629. Məktəb xatirələri tükənməzdir. Danışdıqca danışmaq istəyirsən. 11 il məktəb boyu ağlımda qalan ən yaxşı xatirələrdən demək olar ki, birinci sinifdə yaşamışam. Birinci sinifdə məktəbə getdiyim halda gözümdə qorxu, həyəcan, yaş, nə bilim, belə xatirələr olmuşdu. Amma zaman keçdikcə bunların hamısı keçir və təhsilə quşanırsan. Xoş xatirələrimdən də 8-ci sinifdə sinif gecəsi keçmişdik. Özə ad günündəydi. Çox xoş xatirə kimi yazmaq aldım. Məktəbdə ən xoş anlarım, məktəbdə qazandığım bu qızıl medal almaq üçün nailiyyətlərim olub və son zəngimiz ən xoş xatirələrim. Hər bir məktəblinin xatirələri ilə yanaşı, tələbə adını qazanmaq arzusu da var və bu yolda sərf edilən böyük əmək, dəstək, həyəcan. Uğurlardan danışaq və 11-in sinvi bitirdikdən sonraki deyil də sadəcə 11 il müddətində olan uğurlardan. 9-cu sinifdə oxuyanda Beynəlxalq Olimpiyadada iştirak eləmişdim. İNEPO, Ətraf Mühitin Mühafizəsi Beynəlxalq Olimpiyadası idi. 3-cü yer qazanmışdım, bürünc medal. 9-cu sinifdə oxuyarkən kimya üzrə, kimya fənnindən olimpiyadada iştirak eləmişdim və rayon üzrə 1-ci yerə çıxmışdım. Azərbaycan Tarix Fənnləri Respublika Fənn Olimpiyadasının qalibi olmuşam. Olimpiyada 3 turdan ibarətdir. 2 dəfə Şəkidən 1-ci yerə çıxmışam, 1 dəfə də Respublika Fənn Olimpiyadasında Respublika üzrə yer çıxmışam, qalibi olmuşam olimpiyadanın yerində. Bu ilin qızıl medalçıları uğur qazanmağın sirlərində bölüşdülər. Deməli, uğur əldə etmək heç də çətin deyil. Sadəcə istəmək və səylə çalışmaq lazımdır. Bəhrəsini bir gün mütləq görəcəksən. Universitetdə hazırlaşan abituriyentlər üçün ən böyük məsləhət, məncə, vaxtdan çox yox, səmərəli istifadə olmasıdır məncə. Mən də həm qoşuluram, demək istəyirəm ki, yəni, birinci vaxtlarını düzgün bölsünlər, həm də həm zehni işlə əlavə, fiziki işlə, yəni, bərabər tutmalıdırlar. Mən isə hər bir fəndə aid çoxlu test tapşırıqlarının yenə yetirilməsinə istəyərdim onların. Çünki test bir növ olaraq uşaqları hazırlayır, onları biliklərini daha çox təkmilləşdirir. Bu yolda da qəbul imtihanlarında hər bir bölmədə olan sualların, hər bir bölmədə olan test tapşırıqlarının yadına salınmasına kömək olur. Buna görə də çoxlu test tapşırıqlarının istifadə olunmasına razı olar. Abituriyentlərə məsləhətim olsun ki, məqsədli şəkildə hazırlaşsınlar. Yalnız dərslərə vaxt ayırmayıb da, digər əyləncələrə də vaxt ayırmaq lazım. Çünki dərs insan beyni yorur, amma əyləncələr tarazlaşanda daha yaxşı hazırlaşmaq mümkün olur. Yəni, həvəsi daha çox olan yerə hazırlaşsınlar. Bir də yəni, dərs oxumaq da əsas qəbul imtihanı çaşdın. Həyəcandır ki, həyəcan, yəni, heç bir şey yoxdur, sadəcə həyəcansız geçsinlər imtihana.